biraz daha içimiz de püsküm heyet ama. Nerede kompleks? Bu bizim şehrimizde, Bingöl şehrinde. Bugün May 20, 03, 2013 tarihinde. Bu da benim daimi oğlu Vüqardır. Gündən göz basabilmirəm. Ha? Bu da bizim məşhur musiqili fontanımızdır. Söhbət elə Vüqar, bunu YouTube'a yerləşdirəcəm. All the world see you. Neçə gün tamamdır, axır ki sonra çıxdım yanlarından. Eynur evdə bütün gün işləyir, mən də işləyirəm. Şiir deyim. De, buyur. Mingəçevirə, vətənimizə aid, vətənimizə aid. Sən nə tezdən durursan, qışqırıb banlayırsan. Afərin, afərin, bu şiiri sənə kim öyrədib? Durmaz orası deyərdi. Aha. Ha. Mən bu şiiri... Mamam öyrədib, baxçada öyrədiblər mənə, mamam da evdə öyrədib. Ay, sağ ol. Bizim babamız kimdir? Bizim babamız Heydər babadır. Bax, göstərəm Heydər babamızı da, bax. Bəli. Doğma baba bir yana, Heydər baba bir yana. Bunu həmişə yanında saxla. Ürəyim yanır. Sən onların ürəyin yanır. Buna baxanlardan xahiş edirik, bizə su versin, cigörümüz yanır. Bu da bizim məşhur. Yerisi körpümüzdür. Bu yaxınlaşdırım. Aha, baksel qiymətləri deyəsən artırıb. Gedək. Magazindən. Nə qədər qəpiyim var? Nə qədər pulum var? Nə qədər istəsən qəpiyim? Birinci qəpiyləri göstərim də qoy. 80 qəpi burada. 80 qəpi, aha. Nəzərdə satdırım ki, onu tapıyan ailələr də var. Bu da sənin məşhur Bruce Lee köyünün. Maşın evdə qaldı mı ona? O dedim götür də. Bentley ağır verir. Çəkirəm. Bahalısından olsun. Ha. Ən bahalısı. Pantolon. Əp yoxdur. Pantolon sadə. Hə. Hi, my name is Elnor. I am from Azerbaijan. Zajgalka, gaz zajgalkası, bomba oğlanlar. Çəkirəm, bə sən məni nə vaxt çəkəcəksən? Bu videoya baxan deməyəcəkmi ki, bunu çəkən hansı loxdur? Heç özü düşməyibdir. Ya bro, what's up? Hi, my name is Elman, and I dream it's the adventure. I want to... Karanlıqdır, hə. Why the girl on this? Hey, Darren. Why the bear? Dağıtdın yenə. Hi, my name is Elman, I am from Azerbaijan. I am 23 years old. I am studying Baku Slavic University. I was in Mingəçevir city, and a difficult laboratories. We can't love in our country as well. Çəkmirəm, ya zarfət edirdi. Ki? Nə halmandı, çəkirdi. Çək. Hi, it's again I'm. My name is Elnor Cəhrov. Bu videoya kim baxacaqsa YouTube-da şərh yazsın, xahiş edirəm. Biz çalışırıq ki, Azərbaycanımızı qarış-qarış tanıdaq. Sən sağ olun. Bu da mənim dayı oğlum Vüqar idi. Hələlik. Növbəti videolarda görüşərik. Hələlik.